Bakının bir çox yerində bayram hazırlığı üçün xüsusi yarmarkalar təşkil olunub. Yarmarkalar demək olar ki, bütün metro çıxışlarında görmək olur. Oradan alış-veriş edənlər artıq qiymətlərlə bələddir. Amma yolu hələ də bu yarmarkalardan düşməyənlər var. Elə isə ekrana yaxın əyləşin. Əməkdaşlarımız yarmarkalarda olublar, qiymətlərlə maraqlanıblar. Gəlin, baxaq. Nərmanov metro stansiyasının çıxışında yerləşən yarmarkalardan birindəyik. Artıq bu yarmarkalar bir neçə gündür ki fəaliyyətdədir və bir çox çeşiddə məhsullar satışa çıxarılıb. Həm şam ağacları var, eyni zamanda yolkalar üçün bəzək əşyaları var və hədiyəlik belə süvenirlər də var. İndi biz burada bu məhsulların qiymətləri ilə tanış olacaq. Qiymətlərimiz başlayır 1 manatdan, ən böyükləri 20 manata, 22 manata kimi. 1 manatlıqlar burada hansıdır nümunə kimi? Məsələn, 1 manatlıqlar da burada var, 5 manata belələri var, 10 manata, digər məsələn var belə 12 manat. Bu şaxta babaların neçəyədir? Bunların qiyməti neçədən var? 5 manata, 3 manata, 7 manata, yəni hər bir qiymətə var. Yəni ölçüsünə görə dəyişir? Ölçüsünə görə qiymətləri dəyişir. Bunların qiymətləri də başlayır 2 manatdan belə müxtəlif var, 10 manata var, 4 manata var. 7 manata var, 12 manata var, 10 manata var, belə suvenirlərimiz var, 15 manata. Bu 5 lambuşkadır, 25 manat. Yəni bunun fərqlisi var, belə var misalsın. 100 lambuşkadır, 2 manat. Ən balacası budur mu? Bəli, bəli, ən balacası. Hər şey bahadır. Bahadır, hər şey bahadır. Adi işıqlar aldın, əvvəl alırdın 2 manata, ancaq indi qalxıb 5 manat, 4 manat alsan. Nələr almağa gəlmişsiniz? Dönə, bir quruşqalı, neçədir? Yol qədər. Neçədir bu siz? 3 manat. Neçədir, bax, qani eləyir qiyməti, yoxsa baxadır? Yox, yaxşıdır. Yarmarkada ən çox alınan məhsul isə təbii ki, yeni ilin simvolu olan şam ağaclardır. Alıcılar onların da qiymətinin daha baha olduğunu deyirlər. Ümumiyyətlə, maraqlananda ən çox nə bahalı gəlir? Böyük yolka istəyirdim əslində, ona biraz baha gəldim, amma mən münasib olan balaca aldım özümüz üçün. Yolkalar həddindən artıq bahadır, yəni il keçdiyizə, məsələn bundan əvvəlki il daha 10 manat ucuz olan yolka bu il daha da baha qiymətə satılır. 50 santadan başlayır, 2 metr 40 santaya kimi yolkalarımız var. Qiymətlər hansı aralıqda dəyişir? 4 manatdan başlayır, 150 manata kimi var. Bax, məsəl üçün bu yolkamızın hündürlüyü nə qədər və qiyməti nə qədər? 2 metr 10 santıdır, 150 manatdır. Belə var 18 manatda. 5 manatda yolka var. Bu yolka misal üçün 250 manat. Bunu mən almışam 240 manatda. 10 manat qoyub satıram. Misal üçün buna bax, 110 manatdır. Metrəsinə görə ölçünəyə. Bunun yanında bunda fərq var. Keyfiyyətində fərq var. Bunu alırsan 2 il istifadə edirsən, bunu alırsan 5 il, 6 il istifadə edirsən. Qeyd edək ki, dekabrın ikisindən Bakının 12 rayonunda 20-yə yaxın bayram çadırı quraşdırılıb. Yarmarkalar yeni ilin ilk 2 gününə qədər davam edəcək. Səbinə Qurban, Vasif Miradəmoğlu, ARB Xəbər.